Salam əziz ikincilər, mən sizə fel haqqında qısa məlumat verib, daha sonra Telegram kanalımda paylaşdığım fel mövzusu ilə bağlı olan sualların izahını vermək istəyirəm. Fel əşyanın hərəkətini bildirir, nə etdi, nə edir, nə edəcək suallarından birinə cavab verir. Suallarından da göründüyü kimi hərəkət bildirən sözlərin, yəni feilin 3 zamanı var. İndiki, keçmiş və gələcək zaman və hər zamanın öz şəkilçisi var. İndiki zaman şəkilçisi ır, ir, ur, ür. Keçmiş zaman şəkilçisi d, di, du, dü. Mış, miş, muş, müş. Gələcək zaman şəkilçisi isə acaq, əcək və ar, ər şəkilçiləridir. Feil quruluşca da 3 cür olur. Sadə, düzəltmə və mürəkkəb feillər. Sadə feillər kökdən və qrammatik şəkilçidən. Düzəltmə feillər kök və leksik şəkilçidən. Mürəkkəb feillər isə 2 və daha artıq sözün birləşməsindən yaranır. Gəlin testləri işləyək və qayda ilə bağlı bildiklərimizi tətbiq edərək, biliklərimizi daha da möhkəmləndirək. Birinci sualda deyir, hərəkət bildirən sözlər hansı suallara cavab verir? Mən qaydanı izah edəndə də dedim ki, uşaqlar hərəkət bildirən sözlər nə etdi, nə edir, nə edəcək suallarından birinə cavab verir ki, burada artıq cavabı mən işarə eləmişəm. Növbəti sualımıza keçək. Şeirdə neçə hərəkət bildirən söz var? Çiçəkləndi, hər dağ meşə, qızıl lalə qondu döşə, pıçıldayıb göy bənövşə, dedi gözəl bahar gəldi. Şeirin birinci misrasında çiçəkləndi, ikinci misrasında qondu, üçüncü misrasında pıçıldayıb, dördüncü misrasında isə dedi və gəldi sözləri hərəkət bildirən sözlərdir, yəni feillərdir. Bunların da ümumi sayı 5 etdi. Növbəti suala keçək. Əks mənalı hərəkət bildirən sözlər hansı bənddə verilibdir? A variantında deyir, izləmək, güdmək. Uşaqlar ilə izləmək, güdmək deməkdir. Bu, yaxın mənalı ifadələrdir. İkinci də toplamaq, yığmaq. Bəli, topluyuruq və yığırıq. Bu da yaxın mənalıdır. Qalxmaq, enmək. Qalxmaq, enmək ifadələri isə həm əks mənalıdır, həm də hərəkət bildirən sözlərdir. Burada hər iki şərt ödənilibdir. Deməli, testimizin düzgün cavabı C variantıdır, yəni üçüncü variantdır. Hansı bənddə hərəkət bildirən söz verilib? Otlu. Otlu sözünə sual verək. Necə? Otlu. Otluq. Hara? Otluq. Bu da hara sualına cavab verir. Yəni birinci sözümüz otlu sözü sifət, əlamət bildirən söz. İkinci sözümüz isim, ad bildirən sözdür. Otlayır. Quzular otlayır. Nə edir? Otlayır. Nə edir sualına cavab verirsə, demək artıq bu hərəkət bildirən söz feildir. Hansı cümlədə hərəkət bildirən söz işlənib? Murad şəhidlər xiyabanına gedəcək. Nə edəcək? Gedəcək. Bəli, burada hərəkət bildirən sözümüz var. Gedəcək sözüdür. Gəlin növbəti variantlarımıza da baxaq. Nərgizin atası rəssamdır. Burada hərəkət bildirən söz yoxdur. Anar çalışqan oğlandır. Burada da hərəkət bildirən söz yoxdur. Deməli, birinci variantımız düzgün variantdır. Hansı bənddəki canlının hərəkəti düzgün verilməyib? Qaranquş uçur. Bəli, qaranquş uçur. İlan sürünür. İlan sürünən heyvandır və sürünür. At sancır. At sanca bilərmi uşaqlar? Əlbəttə ki, xeyir. Sancmaq əqrəbin, arının, ağcaqanadın xüsusiyyətidir. Bunlar sancan həşəratlardır. Amma at çiynəyir olsaydı daha düzgün olardı. Demək, yanlış variant at sancırdı. Burada canlının hərəkəti düzgün verilməyib. Hansı bənddəki bütün sözlər hərəkətin indi icra olunduğunu bildirir? Yəni, indiki zamana aiddir. Uşaqlar, indiki zaman şəkilçilərimizi bir daha yadımıza salaq. Ir, ir, ur, ür. Gəlin, baxaq A variantına. Qaç, ır, tut, du. Du varsa, deməli, du keçmiş zaman şəkilçisidir. Tutdu keçmişdədir. Ona görə A variantına artıq çıxardırır. Yəni, bu düzgün variant deyil. Növbəti variantımıza baxaq. Ağla, yır, ır. Baxır, ır, gizlənir, ir. Deməli, bu feillərin sonu ır, ir şəkilçiləri ilə bitibdir. Deməli, B variantımız düzgün variantdır. Hansı cümlədəki söz hərəkətin keçmişdə icra olunduğunu bildirir? Yad adamı görən it hürdü. Hürmək və hürdü, dü şəkilçisi ilə bitibdir. Biz bilirik ki, dü şəkilçisi ilə bitən feillərimiz keçmiş zamana aiddir.
Evimizə xoş bahar gəlir, irlə bitirir şəkilsinə bu indiki zamandır. Yağış yağacaq, çaylar daşacaq, yağacaq, acaq, daşacaq, acaq. Burada da acaq şəkilsi var, bu da gələcək zamanın şəkilsidir. Demək, bizə lazım olan variant A variantıdır. Yad adamı görən it, hürdü, hürdü feili keçmiş zamana aiddir. Ayda qazandığını bir gündə uçurur, yeyir, qazır. Bəli, bu atalar sözündə də yeyir ifadəsi ilə tamamlasaq daha düzgün olardı. Biri yanır, biri batır, biri yatır. Atalar sözündə hərəkət bildirən sözlər hansı zamanda işlənibdir? Uşaqlar, biz bilirik ki, yan, yanır, ır şəkilçisi var. Bat, batır, yenə ır şəkilçisi var. Yat, yatır, yenə ır şəkilçisi var. Biz bilirik ki, ır, ir, ur, ür indiki zaman şəkilçiləridir. Verilmiş hərəkət bildirən sözlər hansı varlığa aiddir? Ulayır, parçalayır, yeyir, qaçır. Bəli uşaqlar, maral ulayır mı? Xeyr, pişik ulayır mı? Yenə xeyr, amma ulamaq, parçalamaq, yemək, qaçmaq bunlar canavarın xüsusiyyətləridir və hərəkətləridir. Hansı bənddəki söz həm ad, həm hərəkət bildirir? Gəlin baxaq birinci sözümüz dərin sözünə. Dərin, yəni dərin göl, dərin çay ifadələri ola bilər. Burada dərin sözü nə bildirir? Əlamət bildirən sözdür əlbəttə ki. Bir də var deyirəm, dərin, meyvəni dərin, ağacdan dərmək, yığmaq mənasında vurğunun yerini dəyişməklə burada yeni mənalı söz yaranır. Amma sözün biri əlamət bildirdi, dərin göl ifadəsində. Biri də dərin, yəni dərmək mənasında hərəkət bildirdi. Amma bizdə şərtdə nə istəyir? Həm ad, həm də hərəkət bildirsin. Deməli, bu variantımız bizə lazım deyil. Sonuncuya baxaq, sərin. Sərin su, necə su? Sərin su. Bu da əlamət bildirən sözdür. Digər mənası sərin, nə isə sərmək, asmaq mənasında. Deməli, üçüncü sözümüz sərin sözü də həm əlamət, həm hərəkət bildirən sözdür. Yerdə qalır səpin variantımız. Səpin, nə isə səpmək mənasında, məsələn, buğdanı torpağa səpin, nə edin? Səpin, bu hərəkət bildirir. Bir də var, səpin başlandı, yəni buğdanı səpmə dövrü başlandı, səpin. Burada da səpin sözü ad bildirən sözdür. Deməli, B variantımız düzgün variantdır. Hansı bənddəki bütün sözlər hərəkət bildirir? Baxaq A variantına, yuyur, yayır, çağırdı, düzdür. Düzgün variantımız A variantıdır. Yenə digər variantlara da baxaq. Uddu hərəkət bildirir. Unlu. Unlu. Unlu torba. Məsələn, necə torba? Burada unlu sözü necə sualına cavab verir və əlamət bildirən sözdür. Deməli, B variantımızda düzgünlük yoxdur. Bişirəcək, buludlu. Buludlu sözü də əlamət bildirən sözdür. Səngər sözü hara sualına cavab verir, yer anlayışı bildirir. Demək, bu variantımızda doğru deyil. Elə bizim A variantımızda verilmiş 3 sözün hər biri hərəkət bildirən sözdür. Uşaqlar, digər variantları da izah edirəm ki, sizə qaranlıq nəsə qalmasın. Hansı bənddəki söz həm əlamət, həm də hərəkət bildirir? Gəlin baxaq, vurma. Deyirəm ki, vurma əməli, bu burada əməlin adını bildirir, ad bildirən söz isimdir. Bir də var, deyirəm ki, uşağı vurma, nə etmə, yenə vurğunun yerini dəyişməklə yeni mənalı söz yarandı. Biri hərəkət, digər ad bildirdi. Amma bizdə nəyə soruşur? Həm əlamət, həm ad, həm hərəkət bildirsin. Tutma, məsələn, tutma, anam tutma qoydu, turşulara deyirik tutma. Bir də var deyirəm ki, aydın, güləri tutma, hərəkət bildirən söz kimi. Bir də var deyirəm, burma. Mənim burma saçdan xoşum gəlir. Necə saçdan? Burma, yəni buruq saçdan. Bir də var deyirəm ki, burma. Nə isə burma, yəni fırlatma, burma mənasında. Məsələn, deyirəm, şeypuru çox pur, burma qırarsan. Bu zaman isə hərəkət bildirən söz olur. Demək, bizə lazım olan variant burma sözüydü ki, bu həm əlamət, həm də hərəkət bildirən sözdür. Hərəkətin gələcəkdə icra olunduğunu bildirən sözlər hansı sırada verilib? Biz bilirik ki, gələcək zaman şəkilçiləri acaq, əcək şəkilçiləridir. Ona görə də utanacaq, səsləyəcək, qazacaq feilləri gələcək zamanda işləmiş feillərdir. Hansı söz həm ad, həm də hərəkət bildirir? Həm ad, həm də hərəkət bildirən söz
Uşaqlar ver sözü yalnız hərəkət bildirən sözdür. Dolu sözü, məsələn, dolu vedrə, bir də var dolu yağdı. Bu həm əlamət, həm də ad bildirən sözdür. Yağ sözü isə bir var yağmaq, yəni yağış yağır, yağ nəyidir? Bir də var yağ, qida məhsulu yağ. Bu söz həm ad, həm də hərəkət bildirən sözdür. Hansı bənddəki feillər əks mənalıdır? Qalxır, yüksəlir. Bunlar hər ikisi, demək olar, eyni ifadədir, yəni yaxın mənalı ifadələrdir. Qalxır, enir, bəli, qalxmaq, enmək. Əksdir, yüksəlir, ucalır. Yüksəlmək də elə ucalmaq deməkdir. Əks mənalı olan qalxmaq və enməkdir. Qalxır, enir, əks mənalı feillərdir. Hansı söz mürəkkəb hərəkət bildirən sözdür? Yəni, mürəkkəbdir. Yu, bu sadə feildir. Bağışla, bağışla sözü düzəltmə feildir. Atır, tutur, gördüyünüz kimi iki sözün birləşməsindən yaranıbdır. Atmaq, tutmaq iki, əks mənalı sözün birləşməsindən yaranmış mürəkkəb sözdür. Düzəltmə feili seçin. Yağlamaq, deyir, gülür, oxudu. Uşaqlar, mən bundan əvvəlki testdə də izah elədim. Deyir, gülür, biz bildiyik ki, mürəkkəb sözdür. Oxudu. Oxudu, du keçmiş zaman şəkilçisidir və qramatik şəkilçidir. Qramatik şəkilçi yeni söz yaratmır, sözün yalnız formasını dəyişir. Ona görə də oxudu söz, feili sadə sözdür, deyir, gülür, mürəkkəbdir. Yağlamaq sözü isə yağ sözündən yaranıb, yağla sözü, yağ sözündən yağla sözü yaranıbdır. Ona görə də düzəltmə feilimiz yağlamaq olacaq. Və sonuncu sualımıza baxaq. Sadə feili seçin. Uşaqlar, bundan əvvəlki testdə də izah elədim. Feilin zaman şəkilçiləri qramatik şəkilçi hesab olunur və yeni söz yaratmır. Sözə qoşulduğu zamanda həmin söz sadə olur. Gəl, gəlir, indiki zaman şəkilçisi qoşulub və gəlir feili sadə feil sayılır. Yazır, pozur, mürəkkəbdir. Bağla feili isə düzəltmə feildir. Demək, düzgün variantımız A variantıdır. Testlər haqqında izahım bu qədər uşaqlar. Növbəti dərslərimizdə testlərin izahında görüşənə qədər. Sağ olun.